Herkese salam değerli izleyiciler. Yeniden ben Rəşad. Sizinle yeni çəkiliş aparacağım yer hakkında kısaca məlumat verim. Çəkiliş aparacağım bir yer bax. Gördüğünüz bu mekandır. Bir müddətdir çəkilişlər aparmırdım. Məhz bu yerin araşdırmasını aparırdım. Onun üçün yenidən çəkilişlərimizə devam edirik. Kimsə var burada? Değerli izleyiciler, birazdan içeriye daxil olacağım. Etrafımda biraz baxış keçirdim. Etrafı biraz qorxulu atmosferə malikdir. İçeriye daxil olaq, görək neler var. Değerli izleyiciler, içerisinde çoxlu belə qədimdən qalma stol var. Bu yer hakkında kısaca məlumat verim. Bu yer vaxtı ikən çox qorxulu hadisələrlə tanışlıq edib. Dediyim hadisələr nədən ibarətdir? Qeyri-adi səslər, əşyaların yerin dəyişməsi və burada aparılan rituallar. Değerli izleyiciler, çəkilişimiz devam edir. Yeni belə çəkilişlərin gəlməsini istəyirsinizsə, kanala abunə olun, rəylərinizi videonun altında qeyd edin. Wow. İlerlemeye devam. Bence burası biraz yukarıda olsa daha güzel olurdu. Kimse var burada. Değerli izleyiciler, yukarı mərtəbədə bir pilləkən qalxıyor. Hələ ki aşağını araşdıraq. Kimse var. Ses gəldi. Çöldən də gələ bilər çünki ətrafda biraz sakitçilikdir. Yavaş-yavaş görək bizi nələr gözləyir. Kimsə var burada. Ses gəldi. Yerləməyə davam. Kimse var burada. Etraf çok dağınık. Çok dağınık değil ama. Göz Türklermiş bende. Yukarıya kalkaq. Daha doğrusu dar bir mekan. Nedir? Kimse var burada. Əziz dostlar, çəkilişimiz 6 dəqiqəyə yaxın olacaq çünki içərisi çox da böyük deyil. Yerlemeye devam. Burada da kaldı. Değerli izleyiciler, plakanın yukarısından görünüş budur. Nədir belə?
Kimsə var burada? Qeyd edeyim yenidən gecə görüntüsü ilə çəkiliş aparıram və sonraki olaraq dama qalxaq görək. Burada nələr var? Kimsə var mı? Dəyərli izləyicilər, çəkilişimizi yekunlaşdıracağam və yeni yerlər axtarışında olacağım. Sizdən istəyim videonu bəyənin, kanala abunə olun, rəylərinizi videonun altında qeyd edin. Mən isə yeni yerlərin axtarışında olacağım. Çəkiliş apardığımız yer, bax, bu məkandır. Yeni yerlərdə görüşmək üzrə, sağ olun.